Dənizkənarı Bulvar İdarəsində İdarə Heyətinin sədrinin müşaviri Könül İmamverdiyevə açıqlamasında artıq gəzinti gəmilərinə qoyulan məhdudiyyətin aradan qaldırıldığını bildirib. O, havaların isinməsi ilə əlaqədar olaraq bulvarda gəzinti gəmilərinin fəaliyyətinin bərpa etdiyini söyləyib. Stad. Artıq may ayının ortasından gəzinti gəmiləri fəaliyyətə başlayıb. Sosial məsafəni qorumaq şərti ilə gəmi səfərlərinə icazə verilir. Yəni, gəmi Nazirlər Kabineti yanında operativ qərargahın bütün tələblərinə uyğun olaraq istifadəyə verilib. Hava şəraiti yaxşı olan günlərdə gəmilər gəzintiyə çıxsa da, küləkli havalarda səfərlər olmur. Könül İmamverdiyeva bulvar ərazisindəki atraksiyonların fəaliyyətini nə vaxt bərpa edəcəyi ilə bağlı hələlik dəqiq məlumat olmadığını söyləyib. Stat. Gəmilərdə sosial məsafəni gözləmək olur, ancaq uşaqların istifadə etdiyi atraksiyonlarda bu qaydalara riayət etmək mümkün deyil. Atraksiyonlarla bağlı operativ qərargah nə qərar verəcəksə, o zaman istifadəyə verəcəyik. Hələlik bulvarda atraksiyonların istifadəsinə icazə verilmir. Statın sonu, deyə Könül İmamverdiyeva açıqlamasında deyib. Qeyd edək ki, gəzinti gəmilərinin fəaliyyəti bir müddətdir müşahidə olunsa da, bu barədə rəsmi açıqlama verilməmişdir. Ünvanlı dövlət sosial yardımının ödənilməsi vaxtı məlum olub. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Sosial Müdafiə Fondu məlumat yayıb. Qurumdan qeyd edilib ki, ünvanlı dövlət sosial yardımının ödənilməsi mayın 27-sindən nəzərdə tutulub. Türkiyənin Iğdır bölgəsində güclü yağış selə səbəb olub. Daşqın səbəbiyle Türkiyə Naxçıvan magistral yolu bağlanıb. Yolun açılması üçün işler devam edir.